Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərində Heydər Əliyev prospektinə yaxın məsafədə yerləşən 2 mərtəbəli, 5 otaqlı həyət evi təklifimiz var. Evin fasadı ağlay daşlarla özdənilib. Geniş maşınlıq həyəti var və ev kamera sistemi ilə müşahidə olunur. İndi isə evin içərisilə sizi daha yaxından tanış edək. Evin fundamenti beton qarqazlı, mərtəbələr arası monolit betondur, cüt daşla tikilib, kəmərləri atılıb və yerdən kürsülüdür. Evın ümumi sahəsi isə 160 kvadrat metrdir. 1-ci mərtəbədə yerləşən qonaq otağı. Qonaq otağı da genişdir, işıqlıdır. Onda xüsusi qeyd etmək istəyirəm ki, əziz izləyicilərimiz, 1-ci mərtəbə ilə 2-ci mərtəbənin döşəməsi isti poldur. Və 1-ci mərtəbədə yerləşən yataq otağı. Qazı, suyu, işığı qoşulub, daimidir. Sənədi isə qutçadır. Tam mülkiyyət. Torpağın da, evin də qutçası var. Tam yaşayış ərazisində yerləşir. Evin hər iki mərtəbəsində sanitar qovşağı var və hər iki mərtəbənin sanitar qovşağının aksesuarları quraşdırılıb, hazırdır. Ev şəxsi tikili olduğu üçün tikintisində və təmirində keyfiyyətli, bahalı materiallardan istifadə edilib. Evin qapıları isə şavald ağacından hazırlanıb. Evin mətbəxi. Mətbəx mebeli də yeni yığılıb və bahalıdır. Evin qiyməti haqqında ətraflı məlumat videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. İndi isə evin ikinci mərtəbəsini sizə daha yaxından təqdim edək. Evin pilləkənləri isə fıstıq ağacındandır. Evin birinci mərtəbəsində qeyd etdiyimiz kimi yerləşdi qonaq otağı, yataq otağı, mətbəx, sanitar qovşağı. İkinci mərtəbəsində isə 3 yataq otağı, sanitar qovşağı və balkonu yerləşir. Qazı suyu, işığı daimidir, sənədi isə tam mülkiyyət qutçasıdır. Torpağında, evin də qutçası var. Evlə bağlı hər hansı sualınız yaranarsa, ekranda gördüyünüz nömrəmizlə əlaqə yarada bilərsiniz. Evin qiyməti açıqlama bölməsində qeyd olunub. Dəyərli vaxtınızı ayırıb videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.